Ermənistan sülh istədiyini bəyan etsə də, bir tərəfdən müharibə üçün hazırlıq görür. Son zamanlarda sosial şəbəkələrdə paylaşılan məlumatlardan bu aydın görünür. Ermənistanın baş naziri Nikol Paşinyan Ermənistanın sülh prosesinə sadiqliyini açıqlayıb və Azərbaycanın dırnaqçı agresiv planlarından danışıb. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat katibi Van Hunanyan Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyi rəhbərlərinin oktyabrın ikisinə planlaşdırılan görüşündə Ermənistanın iştirak edib etməyəcəyi ilə bağlı sualları cavablandırarkən deyib. Azərbaycanın təxribatlarına baxmayaraq Ermənistan tərəfi görüşdə iştirak edəcək. Belə ki, Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistanın danışıqları pozmağa çalışması ilə bağlı açıqlamaları əsassızdır. Ermənistan əvvəlki kimi konstruktiv və Cənubi Qafqazda uzunmüddətli sülhə nail olmağı hədəfləyir və eyni şeyi Azərbaycandan da gözləyir, deyə o bildirib. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin mavini general-mayor Arakel Martikyan isə Gagarqunik rayonunun Kut kəndində Ermənistanda akredite olunmuş səfirlərlə görüşündə məqsədə çatmaq üçün hər şeyi edəcəklərini bildirib. Ermənistanın suveren sərhədlərinin bərpası ilə bağlı əmr var. Silahlı qüvvələrin vəzifəsi Ali Baş Komandanın əmrini yerinə yetirməkdir. Biz də bundan ötürü mümkün olan hər şeyi edəcəyik, deyə o bildirib. Bu isə onu göstərir ki, Ermənistan rəhbərliyi sülhdən danışsa da müharibəyə hazırlaşır. Qeyd edək ki, Martikyan sentyabrın 13 və 14-də baş verən hadisələri xatırladaraq Azərbaycan tərəfinin Vardenis istiqamətində bir neçə mövqeyi tutduğunu deyib.